Çox dərin sual oldu. Özümü xeyri azad və rahat hiss eləyirəm. Qərar deyil, seçim deyil. Üzr istəyirəm. Bu videolara görə sizə heç təzyiqlər olurdu mu? Təhsil məqsədi ilə çəkdiyim videoları insanlar propaganda kimi gördülər. Oyun oyuncaq deyil bu. Bura gələndə ilk, hardasa il yarımı yenə də cəmiyyətdə qız kimi yaşamağa çalışmış. Bu yer Azərbaycanda baş versəydi, mən bilmirəm, nə edəcəkdim. Kompüter proqramlaşdırmasını oxuyuram. Bu deyilən şey qalmayıb. Dərs, iş, ev oxumaq. Hakimiyyət cəmiyyəti çox kontrol eləyir və ona görə məncə cəmiyyət çox konservativ və təhsildən uzaqdır. Dərgin düşsək də bəzən Azərbaycanlı olmağımız bizim bir hissəmizdir. Yəni. Yeri gəlmişkən pişiyinizin səsi gəlir orada, yanınızdadır yoxsa? Görmürəm bu dəqiqə, bilmirəm. Sənin orada nə işin var? Verilişində xoş gördük. Bugün biz Amerikada yaşayan Sebastianla söhbət edəcəyik. Salam, Sebastian. Salam, Vüsal. Xoş gördük verilişimizdə sizi. Bir neçə illər bundan əvvəl Azərbaycanda Səbinə adında qadın yaşayırdı və daha sonra o qərar verdi ki, Azərbaycanı tərk etsin və Amerikaya köçsün. Bir növ ölkəsini dəyişdi. Daha sonra belə deyək də o qərar verdi ki, həm cinsin dəyişsin, yəni kişi olmaq qərarına gəldi və adını dəyişdi, Sebastian adını seçdi. Bu iki həyat, bir-birindən fərqli ölkələr, bir-birindən fərqli həyat, bunların arasında belə deyək də özünüzü necə hiss eləyirsiniz? Bax, bu necə hissdir? Çox dərin sual oldu. Eyni adamdır əslində. İki həyat olsa da yenə də eyni adamım. Yenə həmişə olduğum kimiyəm. Yeganə fərq odur ki, cəmiyyət məni necə görür. Əvvəllər Azərbaycanda yaşayanda və başqa ad, başqa gender altında yaşayanda çox vaxt... Demək olar ki, həmişə narahatçılıq var idi və başa düşmürdüm ki, nəyə görə narahatçılıq idi. Yavaş-yavaş insanların necə fərqli olduğu, fərqli genderlər və s. Onlar haqqında öyrənəndən sonra axır ki, başa düşdüm ki, nə verir baş və sadəcə hər şey daha rahat, daha aydın olmağa başladı. Yenə də adam olaraq eyni adamdır sadəcə. Cəmiyyət başqa cür görür və özümü xeyri azad və rahat hiss eləyirəm. Niyə Sebastian adını seçdiniz özünüzə? İkinci həyatınızda belə demək mümkünsə. Seçim əslində dostlarım tərəfindən qoyulan ad oldu bu. Mən əslində ya İsmail, ya İbrahim seçəsi idim. Bilmirəm, Moby Dick əsərini oxumusunuz yoxsa yox. Burada çox məşhur əsərdir. Hamı məktəbdə onu oxuyur və İsmail adını ona görə həmişə hamı lağ eləyir. Ona görə o ad qaldı qıraqda. S hərfi ilə başlayan adlara baxırdım və uyğun gələn adı seçə bilmirdim. Bir axşam oturmuşduq dostlarımla və niyəsə Sebastian adı üzə gəldi. Heç yəni o ad haqqında fikirləşməmişdim. Bir dəfə dedilər, elə də yapışdı qaldı. İndi də ilişib qalmışam belə adla. Nə sırf Amerikan adıdır, nə Azərbaycan adıdır, bir növ Latın adı kimi bir şeylə qalmışam. Aynen, amma bu ad rəsmiləşibmi sizin üçün, yoxsa sadəcə ləqəb kimi də hələ? Hələ ki, rəsmi deyil, hələ ki, sənətlərimi dəyişə bilməmişəm, təəssüf ki, gözləyirəm. Ləqəb kimi hamı əslində burada bəş deyir mənə, çünki deyiliş Sebastian deyil, Sebastian-dır, orada ortası. Bəş var deyə, hamı bəş deyir. Azərbaycanca onu tərcümə eləmək olmur. Yəni, bu əş yazacağım, yoxsa yazıldığı kimi bu, a, s, h. Ona görə
Hələ ki rəsmi deyil və hələ ki dəqiq bilmirəm nətər olacaq axırda. Başa düşdüm. Bayaq dostlarınızdan danışdınız. Bəs sizin bu belə deyək də qərarınıza, cinsinizin dəyişmək qərarınıza dostlarınız, yaxınlarınızın münasibəti necədir? Həm Azərbaycanda, bilmirəm indi Amerikada Azərbaycanlı dostlarınız varmı? Onlarla münasibətiniz varmı? Birinci deyim ki, qərar deyil, seçim deyil. Üzr istəyirəm. Sadəcə insanın faktı. Dostlarım, yaxınlarım 98%, yəni hamı razı oldu, yəni çox adam başa düşdü, çox dəstək oldu, kömək oldu hətta. Amerikada yaşayan dostlarım sözsüz bura cəmiyyətini görmüş və daha çox fərqliliklər görmüş, dünya görüşü daha geniş olan insanlardı, ona görə onlarda heç problem olmadı. Azərbaycanda yaşayan dostlardan isə sadəcə sual-cavab daha çox oldu, amma yenə də günün sonunda eyni adamdır və əsas da odur məncə. Siz həm də YouTube kanalınız vasitəsilə videolar yayımlayırdınız. İndi bilmirəm bu işi davam elətdirirsiniz ya yox, amma mən xatırlayıram ki, sizin videolarınız var idi və orada da ümumiyyətlə həm bu mövzudan danışırsınız, müxtəlif mövzular ətrafında müzakirələr açırdınız. Bu videolara görə sizə heç təzyiqlər olurdumu və ya təhqir yazanlar olurdumu, heç elə qarşılaşırdınızmı belə münasibətlə? Mən YouTube kanalını əsas təhsil üçün açmışdım. Bacardığım qədər video hazırlayıb yükləməyə çalışıram, amma mən özüm də burada tələbəyəm deyə dərslər getdikcə hər semestr çətinləşir və getdikcə daha az vaxt olur bunu eləmək üçün. Amma mən təhsil məqsədi ilə çəkdiyim videoları insanlar propaganda kimi gördülər. Ona görə təzyiqlər oldu. Əsas da keçən il videolar təzə-təzə paylaşdığım vaxtlarda. Şəxsi mesajlar aldım, çoxlu-çoxlu şərhlər oldu videolara. Pozitiv daha çox olsa da, pozitiv reaksiyalar daha çox olsa da, negativ də çox oldu. Hətta şəxsi inboxumda həyatıma hələ qorxulara qədər mesajlar aldım. Amma hal-hazırda, bugünkü gündə 100% deyə bilərəm ki, dəstək daha çoxdur, anlayış daha çoxdur. Çünki insanlar görürlər ki, bu, məncə görüb, baxıb və izləyib bu timeline zamanı gördükcə başa düşürlər ki, yox, yəni birdən səhər durub mən bunu eləyəcəm fikrinə gəlməmişəm və həqiqətən, yəni oyun oyuncaq deyil bu, ya da bir faza, həyatın bir fazası deyil, periodu deyil ki, həmən bunu tutalım ki, reyting üçün eləyirəm, ya nə bilim, reklam üçün eləyirəm, ya pul üçün eləyirəm və s. və ilaxır. Məncə zamanla bunu başa düşüb, daha da münasibət daha da yaxşılaşır. Aydındır, Sebastian. Siz artıq Amerikada yaşayırsınız. Bu Amerikaya, belə deyək də, siz dediniz ki, bayaq mən indi özümü daha azad və rahat hiss edirəm. Azadlıq hissi tək cins, gender ilə bağlı deyil. Uşaqlıqdan, ümumiyyətcə, mən balaca şəhərdə böyümüşəm, Azərbaycanda və uşaqlıqdan, bilmirəm, ya tərbiyədən aslı, ya ümumiyyətçi şəxsiyyətdən aslı olan bir şey olub, o cəmiyyətə tam rahat otura bilməmişəm, tam rahat öz yerimi tapa bilməmişəm o cəmiyyətdə və həmişə arzum olub ki, bura gəlim və əslində, mən bura gələndə təhsil üçün gəlmişəm, institutda oxumaq üçün gəlmişdim və 2 il, dəsən 2 il, hə,
Bura gələndən 2 il sonra bu dəyişim başladı. Yəni mən bura gələndə ilk hardasa il yarımı yenə də cəmiyyətdə qız kimi yaşamağa çalışmışam. Düşünürəm ki, Azərbaycanda olsaydım bu çox çətin olardı. Yəni bunu başa düşmək, birdən-birə anlamaq ki, nəyə görə özünü bu qədər narahat hiss edirsən və bunu düzəltmək üçün nə etməlisən. Bu əgər Azərbaycanda baş versəydi, mən bilmirəm nə edəcəkdim. Çünki resurslar yoxdur orada. Aydındır. Gəlin Amerikadakı həyatınızdan biraz danışaq. Ümumiyyətlə, bax, nə işlə məşğul olursunuz orada? Təhsil alırsınız hal-hazırda. Eyni zamanda həm də çalışırsınızmı? Ümumiyyətlə, Amerikada həyatınız necə keçir? Amerikada təhsil alıram hələ də. Burada Shawnee State University-də kompüter proqramlaşdırmasını oxuyuram. Gələcəkdə oyunlar hazırlamaq üçün. Amma eyni zamanda burada həyat çox bahalı olduğu üçün cib xərcini gərək özün qazanasan. Məktəbdən sonra, dərslərdən sonra riyaziyyatla kömək eləyirəm buradakı tələbələrə. Bir növ repetitor kimi. Həftədə 5-6 saat nə qədər alınırsa, elə repetitorluq eləyirəm. Yayda daha çox işləyirəm, çünki dərslər daha az olur. Belə, əvvəl mən burada başqa şəhərdə yaşayırdım, daha böyük şəhərdə yaşayırdım. Onda işlərim daha çox idi. Həm universitetdə kampus turları keçirirdim, həm informasiya verirdim adamlara universitet haqqında. Bir növ reklam falan eləyirdim, amma indi balaca şəhərdəyəm deyə imkanlar da daha darlaşıb. Ona görə, hansı şəhərdə yaşayırsınız hal-hazırda? Portsmouth şəhərində, Ohio ştatı. Ohio ştatının cənubundadır və çox balaca şəhərdir. 20 min nəfər yaşayırdı əsən burada. Çox konservativ bir yerdir. Amma universitet Amerikada ən yaxşı universitetlərdən biridir bu sahə. Oxuduğum sahə üzrə ona görə dəyər. Mən belə başa düşdüm ki, çox aktiv həyatınız var. Yorulmursunuz heç? Yəni, təhsil, nə bilim, həm dərslər keçirsiniz, həm işləyirsiniz. Yəni, çətin deyil. Çətindir, əlbəttə çətindir. Yuxu deyilən şey qalmayıb. Əsas da bu kursun ikinci semestri gedir hal-hazırda və getdikcə hər şey çətinləşir. Amma həm universitet tərəfindən çoxlu-çoxlu dəstək var və kömək var. Ona görə daha da asan olur. Məsələn, imtahanlar başlamamışdan qabaq, imtahanlardan aradasa 1-2 həftə qabaq həmişə buradakı fakültə üzvləri məktəbə ya it gətirirlər, uşaqlar itlərlə oynasın, bir az stres atsın, ya pulsuz kofe paylayırlar hamıya bir həftə ərzində. Yəni, elə kiçik şeylər eləyirlər semestr boyu və imtahanlar boyu adamın stresi azalır. Ona görə həm çətin olur, həm çətin olmur. Yəni, baxır vaxta, baxır bir situasiyaya. Bəs boş vaxtlarınızı necə keçirirsiniz, boş vaxt varsa əgər? Boş vaxt ancaq tətildə olur. Adətən, ən sevdiyim hobilərdən biri video hazırlamaqdır, təbii ki. Çəkirəm, düzüb qoşuram videolar, kəsib doğruyuram. Oyun oynamağı çox sevirəm, kompüter oyunları oynayıram. Pişiyim var, pişiklə çalışıram, vaxt keçirim, çünki darıxır mənim üçün, mən dərsdə olan. Belə, amma semestr boyu ancaq dərs, iş, ev, oxumaq. Başqa heç nə vaxt qalmır. Yəni, bayaq qeyd etdiniz, amma bir də soruşum. Yəni, orada Azərbaycandan olan dostlarınız varmı? Heç onlarla görüşə bilirsinizmi? Ya da başqa Azərbaycanlılarla? Burada mən hal-hazırda yaşadığım yerdə, şəhərdə Azərbaycanlı tanımıram. Amma Birləşmiş Ştatlarda ümumiyyətcə, başqa ştatlarda, başqa şəhərlərdə yaşayan Azərbaycanlılar tanıyıram, dostlarım var. Görüşürük hərdən. Mən görmüşdüm BBC-nin YouTube kanalında Layla ilə intervyu eləmişsiniz, yaşayan
gedib Lailə ilə qalmışam bir neçə gün, bir müddət. Yəni elə adamlar var ki, mən Azərbaycandan tanıyıram və hal-hazırda ikimiz də burada yaşayırıq və burada görüşmüşük. Çox fərqli situasiya yaranır. Məsələn, Lailə kimi situasiyada. Çox maraqlıdır. Sebastian, siz necə belə deyək də, gələcəkdə Azərbaycana qayıtmaq haqqında düşünürsünüzmü? Bəlkə də orada yaşamaq, geri qayıdıb yaşamaq haqqında heç düşünürsünüzmü? Gəzməyə daha çox düşünürəm. Orada istirahət eləməyə daha çox istəyərdim. Yaşamaq, baxır Azərbaycan gələcəkdə necə olacaq? Çünki hakimiyyətdən çox şey asılıdır. Çünki hakimiyyətdə hakimiyyət cəmiyyəti çox kontrol eləyir və ona görə məncə cəmiyyət çox konservativ və təhsildən uzaqdır və ya təhsili görən kimi itəliyən reaksiya verir. Bəlkə ümid eləyirəm 15-20 ildən sonra nəsə dəyişər, onda orada yaşamağa dəyər, amma hələ ki yox, ancaq gəzməyə. İzləyirsiniz mi ümumiyyətlə Azərbaycanda baş verən hadisələri? Yoxsa? Əlbəttə. Əlbəttə, həmişə həm sosial media səhifələrini izləyirəm. Hər səhər oyanan kimi ən birinci əlimiz telefona gedir və Facebook-u, Instagram-ı açan kimi ən birinci gördüklərim də xəbərlər olur. Yaxından izləyirəm, çünki istər-istəməz bağlılıq var. Nə qədər də uzaq olsaq da, nə qədər də hətta dərgin düşsək də bəzən bir Azərbaycanlı olmağımız bizim bir hissəmizdir, yəni xaricdə yaşayan Azərbaycanlıların. Və nə qədər də bunu bəzən qəbul etmək istəməsək də, bu ayrılmaz bir hissəmizdir. Ona görə də məncə hamı izləyir. Xaricdə yaşayan Azərbaycanlılar hamı izləyir və izləmirlərsə mən onları başa düşmürəm. Mən bir də onu soruşum, heç unutdum o barədə soruşmağa. Siz Azərbaycanda hansı sahə üzrə təhsil alırdınız Amerikaya köçməmişdən əvvəl? Mən Azərbaycanda universitetə getməmişəm. Mən qəbul oldum, Slovan Universitetinə qəbul oldum, amma getmədim. Çünki istədiyim sahəyə qəbul olmamışdım. Qruplar üzrə bölünüş biraz mənə sərf eləmirdi, çünki mənim kimiyyəm çox bərbatdır və mən birinci qrupda oxumalıyam. Mən Moskvada təhsil aldım 3 ay və oradan soyuğuna dözmədim, qayıtdım Azərbaycana. Orada lingvistikanı oxudum 3 ay ərzində, rus, fransız dilləri üzrə. Amma İstini sevirsiniz onda, belə başa düşdüm. Soyuğu sevmirsiniz mənim. Soyuqdan qaçıram həmiş. Yer gəlmişkən pişiyinizin səsi gəlir orada. Yanınızdadır yoxsa çox uzaqdadır? Hə, gəlir yəni. Biz baxa bilərik ona, yəni yanınızdadırsa. Yox, adam, ev yoldaşım əşyalarını burada qoymuşdu, yadından çıxmışdı. Üzr istəyirəm. Yox, heç problem yoxdur. Bəyək oyanmışam, pişiyə hələ yetərincə diqqət ayırmamışam, ona görə bəyəkdən şükürürüz. Amma əgər istəsəz göstərə bilərsiniz pişiyinizi də, maraqlı olar. Görmürəm bu dəqiqə, bilmirəm haradadır. Səs gəlir, amma bilmirəm haradadır. Aydındır. Minnətdaram Sebastian, çox sağ olun ki, razılaşdınız verilişimizdə iştirak etməyə. Uğurlar arzu edirəm oradakı işlərinizdə, təhsilinizdə. Əziz izləyicilərimiz, sənin orada nə işin var verilişinə? Baxmaq üçün YouTube kanalımıza abunə olmağı unutmayın. Sağ olun.